Bir adam imamət etiqadındadırsa, 5-10 dənə günahı varsa onu kəsib atma. Onun abrını aparma. Gözdə görək axırı nə olur. Hədislər var. Deyir, bizim vilayətimizi qəbul edibsə, günahlarına göz yumun. Görün axırı nə olacaq. Ya bu günahlar onu bizim vilayətimizdən xaric edəcək, yaxud da ki, vilayətimiz bunun günahlarına qələbə çalacaq. İkisindən biri baş verəcək. Ona görə tez qəzavət eləməyin. Mən yenə də həmişə toxunduğum şeytanın Adəmə səcdə etməməsi mövzusuna toxunmaq istəyirəm. Əlac yoxdur ki, burada o mövzuya toxunmayasan. Mənim bu danışdığım sözün ən tutarlı dəlili Adəmlə şeytanın qissəsidir, hadisəsidir. Dostlar, şeytanın Adəmə səcdə eləməməsi mövzusu sıradan bir möizə deyil. Allah'ın Quranda elədiyi möizələrdən biri deyil. Sıradan üstündən kesiləsi bir məsələ deyil. Söhbət ilk üsyandan gedir. İlk üsyan, birinci üsyandan gedir. Söhbət ən böyük pislikdən gedir. Pisliklərdən birindən yox. 10 dənə pisliyi var, 100 dənə mənfiliyi var. Biri də şeytanın Adəmə səcdə etməməsi. Söhbət ana xəbislikdən gedir. Ən böyük pislikdən gedir. Bugün də inanın ki, iblis dastanı əsas imtihan nöqtəsidir bəşəriyyətin. Həmişə də belə olur. Biz tarix dərsləri məsciddə keçirik, təhlil edirik tarix. Orada iştirak edənlər görüblər. Mən orada ətraflı danışmışam bu barədə. Yəni, Peyğəmbəri dillə qəbul eləmədilərindən biri deyil mənafeylərinə görə, biri deyil qəbilə pərəst edilər, filan edilər. Mənim etiqadıma görə və istinadım var tarixə, Peyğəmbəri əsas ona görə qəbul eləmədilər ki, onun fəzilətini həzm etməyə mənəvi tutumları yox idi bəzilərinin. Yəni, mənəvi xəstəliyi səbəbindən. Əbu Cəhildən soruşdular ki, Peyğəmbərin düşməniydi də, soruşdular ki, bu doğru deyir, Peyğəmbərdir yoxsa yox. Əbu Cəhil cavab verdi ki, o yalan danışmır. O 40 ildir bizim aramızda yaşayır. O bir dəfə yalan danışıb ki, deyə yalan danışır. Bəs niyə dav edirsən onunla? Dedi, bir məsələyə görə ki, bu Bəni Qusey həmişə bizlə rəqabətdədir, bizim tayfayla. İndi peyğəmbərlik üstünlüyü də onların əlinə düşsə də biz onlara rəqabətdə uduzduq. Gördünüz, yenə də üstünlüyü həzm etməmək xəstəliyi. Buna ictimai don geyindirə bilərlər, müəyyən əsaslar gətirə bilərlər, ata-babalarımızın dini belə gəldi, filan şey elə getdi. Onlar hamısı dildə deyilən sözlərdir. Bu münaqişənin kökündə mənəvi xəstəlik dayanır, həsəd dayanır. Həsəd dayanır. Bu yaradılışın əsas mövzusudur. Mən ki deyirəm, bir adam etiqadı yoxdur, özündən üstünlüyü qəbul eləmirsə, yaxşılıqlarını vur qoltuğuna denən heç bir dərdə dəyməyəcək sənin bu yaxşılığın. Dəllim nədir? Dəllim şeytandan Adəmin söhbəti. 6000 il Allaha ibadət eləyən bir varlıq, onun bütün yaxşılıqlarına niyə birdən-birə xət çəkdi, dedi ki, heç bir yaxşılığın mənə lazım deyil, bu bir səcdəni eləməsən. Çünki bu bir səcdəni eləməmək çox böyük pislikdən xəbər verir. Bu elə-belə sıradan bir pislik deyil. Sıradan bir pislik deyil. Allahın vəlisinin üstünlüyünü etiraf etmədin sən. 6000 il ibadətdən üstün bu bir dənə idi Adəmə səcdə eləmək. 6000 il ibadətdən üstün. Buna əsas etiqad eləsən, 4-5 dənə günahı tez bağışlayaram. Çünki buna etiqad eləmək xəbər verir ki, sən nurana adamsan. Günahdır da şeytan səni azdırıb günaha salıb. Amma əsas mənəviyyat göstəricisidir ki, sən paç adamsan. Paç adamsan ki, sən bunu qəbul edə bilirsən. Mən belə bir söz deyim, deyim, kaş iblis o qədər ibadət eləməzdi. Kaş iblis arada günah da eləyərdi, amma Adəmə səcdə eləyərdi. Məntiqli söz deyirəm. 6000 il ibadət bu bir səcdəni tərk eləməklə heç olursa, kaş nə qədər günah eləyərdi, bu bir dənə də imtihanından keçərdi. Allah bunu bizə xəbər vermək istəyir. Allah deyir, mənim işim başqadır. Sənin mənə imanının sədaqəti
mənim göndərdiyim adama münasibətindən asılıdır. Səmimiyyət bundan asılıdır. Sən Allah Allah deyə bilərsən, Allaha münasibət, onun vəlisinə münasibət də özünü göstərir. Yoxsa Allah sənin üçün indi mücərrət bir anlayışdır. Allaha qurban olum. Harda bilək Allaha doğrudan qurban olasan, onun nümayəndəsinin göndərdiyi fəzilətli adamın fəzilətini etiraf edib ona təzim edən də. Görürsünüz, ən mühüm mövzudan danışırıq, Əyyam-ı Fatimiyyədə. Ən mühüm mövzu Allaha etiqatdır. Bəli, ən mühüm mövzu Allaha etiqatdır. Amma, ən ciddi imtihan Allaha etiqat deyil. Ən ciddi imtihan Allahın göndərdiyi adama münasibətdir. Ən ciddi şeytanın imtihanı Allaha səcdə deyildi. Şeytan o imtihandan çıxmışdı. Şeytan Allaha səcdə edirdi. Amma Adəmə səcdə də büdürədi. Adəmə səcdə etməməyi bəlli elədi ki, 6000 illik səcdəsi puç şeymiş. Deməli, ən böyük ayağın ilişdiyi yer, ayağın büdürədiyi nöqtə buymuş. Ən əsas yer buymuş. Bu birinci məsələdir. Namaz bundan sonra gəlir, oruc bundan sonra gəlir. Adam var, burada ilişir, qəbul eləmir. Bunu istəyir, ötsün bir təhər imamət məsələsini. Gedir, onun kompensasiya eləyir namazla, orucla. O hamısı örtü idi. O hamısı boş şeydi. O örtü idi, hamısı gizlətmək üçündür. Yalancı örtü idi. Vilayəti qəbul eləyəndən sonra 5 dənə də günah eləsən, bağışlanarsan. Çalış onu da eləmə, çünki bir gün o günah səbəb ola bilər ki, bəlkə də ehtimal budur ki, sən vilayət etiqadından çıxasan, bəlkə də çıxartmaz səni. İmamət çox önəmlidir, həm fərd, həm cəmiyyət üçün. Çox önəmlidir. Əgər sən özündən üstün bir insana təzim edə bilmirsən, sən xəbis adamsan. Amma tanıttırılıbsa sənə, tanıttırılmayıbsa çox adam bağışlanacaq. Tanıttırılıbsa, insanlıqdan danışıram, bunu bəşəriyyətə tanıttırıldısa, gördüsə, fəzilətlərini gördüsə, güc tapa bilmədi etiraf eləyib və təzim etsin, xəbis insandır. Onun əxlaqına, zadına baxma, valla boş şeylər adamız. Nə oldu, çox dindarlar görmüşük belə, çox dinsizlər görmüşük belə. Bu sözlər hamısı sözdür. Bəli, dinsizlər var, yadınızdadırsa mən bir dəfə danışmışdım. Bəli, bəzi insanlar var, şəxsiyyətlidir, şəxsiyyətləri səbəbindən, şəxsiyyətli olmaqları səbəbindən dinə gəlmir. Niyə? Çünki dində olan şəxsiyyətsizlər onlara imkan vermir. Dindən kənarda nə qədər şəxsiyyətli adamlar var və din daxilində nə qədər şəxsiyyətsiz insanlar var, bunu biz qəbul edirik. Amma din tanıttırıldığı təqdirdə biri səmimi qəlbdən Allah vəlisini qəbul etdisə bu göstəricidir. Biri də qəbul etmədisə, ayağını dirədi ki, yox qəbul eləmirəm, onun yaxşılıqlarını vur divara, denən ki, boş şeydamcı, köpüydü, mənasız bir şeydi. Və bu prinsipial məsələdir. Etiqat mənəviyyatın nəticəsidir, bəli, 100 dəfə bəli. Bunu başa düşmək lazımdır. Yaxşılıqları mənim gözümə soxma. Yaxşılıqların üstü bəzək, altı təzəkdir. Şeytanın yaxşılığı kimidir. 6000 il olan səcdəsi kimidir. O bir səcdəni etməməsi. Sən belə əxlaqlı oğlansan, yaxşı insansan, niyə canı o dərdə alır ki, bir dənə adamın üstünlüyünü həzm eləyib onu qəbul eləməyəsən? Göstər də əxlaqı, o burada göstər. Yox, mən bunu eləməyim, onun üzünə gülüm, bunun üzünə gülüm, ona 5 manat verim, buna 10 manat verim. Bununla Allah aldada bilməyəcəksən. Yaxşı oğlansan, əxlaqlı adamsan, göstər də əxlaqı, o göstər. Nə canı o dərdə alıb? Niyə canı o dərd? Bu dərd böyük dərddir ki, niyə sən qəbul eləmirsən? Nə səbəbdən? Ən böyük imtihan budur. Ən böyük imtihan insan üçün budur. Bir nəfər görürsənsə, gecə namazı qılır, oruç tutur, ağlayır, göz yaşı tökür.
ehsan edir, əxlaqı var. Amma deyir, yox, mən imamı qəbul eləmirəm. Razısan deyəsən ki, bu çox çirkin və xəbis adamdır. Razısan bunu deməyə? Yoxsa deyəcəksən, yox, çox yaxşı adamdır bu. Amma bir dənə indi zəifliyi var da, imaməti tanımır. Bəs Allah niyə şeytanı qovdu? Deyərdi, 6 minlik ibadət bir dənə nöqsandır da, bunu da qoyaq yanına bağışlayaq. Gündə yüzlərlə adamı bağışlayan Allah, milyonlarla insanı bəlkə qədir gecələrində orada, burada bağışlayan Allah niyə gəldi burada ilişdi? Çətindir bir nə demək, çətindir. 100 yaxşılıq olub, bir dənə pisliyi olanda 100 dənə yaxşılığa xətt çəkmək bəzən lazım olur. Ola bilərmi adamda bir yaxşılıq olsun ki, bütün pisliklərinə xətt çəksin? Bəli. Ola bilərmi adamda bir pisliyi olsun, bütün yaxşılıqlarına xətt çəksin? Bəli. Baxır, nə yaxşılıqdır və nə pisliyidir. Baxır, nə yaxşılıqdır və nə pisliyidir. Bir yaxşılıq ola bilər ki, 100 pisliyə xətt çəksin, bir mənfi xüsusiyyət ola bilər ki, 100 yaxşılığa xətt çəksin. Bax, bu vilayət mövzusunun əsasıdır. Bu vilayət mövzusunun mehvəridir. İmamın üstünlüyünü qəbul eləmək də fəzilət deyil. İmamın üstünlüyünü qəbul eləmək. Muaviyyə bilirdi əleyhissalam üstündür. Muaviyyə bunu bilirdi. Muaviyyənin yanında Həzrəti Əlidən danışanda ağlayırdı. Deyirdi, analar bir daha əli kimi insan dünyaya gətirməz. Şimir ayağını İmam Hüseynin sinəsinə qoyub, başını kəsmək istəyəndə İmam Hüseyn ondan soruşdu ki, sən bilirsən mən kiməm? Dedi, bəli bilirəm, sənin anan Zəhradır, atan Əlidir, Peyğəmbər nəfəssən, sən üstünsən, amma başını kəsirəm. Önəmli o deyil ki, biləsən bu üstündür. Önəmli odur ki, onun üstünlüyünə etiqad edəsən, qəbul edəsən və ona mürid olasan. Onun qabağında torpaq olasan. Bu çox şeydən xəbər verir içdə. Bu varsa adam nuranidir. 5-10 dənə də günah olar, göz yummaq olar. Bu yoxdursa insan xəbisdir. 5-10 dənə də yaxşılığı ola bilər gözdən pərdə asmaq üçün, vicdanını sakitləşdirmək üçün. Kosmetik əxlaq var da bugün. Baxırsan, maşallah yaxşı oğlandı, amma maşallah yox. Bax, etiqadı nədir? Etiqad mənəviyyatın ən əsas güzgüsüdür. Əməldən də çox etiqad göstərir insanın mənəviyyatını, hansı səviyyədədir. Bu çox çətin məsələdir. Xüsusilə də bir adamın özünün bir 10 dənə, 20 dənə yaxşı işi ola, gətirib deyərlər ki, bu səndən üstündür, onu əzm eləmək lap çətindir. Şeytan 6000 il ibadət edib, birini gətirirlər ki, ona səcdə edib, bu kimdir dünən çıxıb ortaya? Mənəm, mən neçə il Allaha ibadət eləyən, Allaha səcdə eləyən. Bu mən mani olur ki, etiraf eləsin. Yadınızdadır Əmrasın oğlunun hadisəsi. Əmrasın oğlu ilin 12 ayının hər gününü oruç tuturdu. Namaz qılırdı, ibadət edirdi. Peyğəmbərlə dirənmişdi ki, Peyğəmbər deyir, biraz az oruç tut. Quran bu qədər oxuma. Dava gedirdi. Peyğəmbər deyirdi ki, biraz azal bu deyirdi. Yox, mən səndən də qabaqlayam. Namaz, oruz, ibadət, filan. İndi ki, bu qədər şişib, özünü dünyanın həm üstün adamı sayır, oturub məsciddə Peyğəmbər buyurur ki, indi bir adam girəcək içəri ki, o cənnət əhlidir. Belə adama bu sözü demək olar. Cənnət əhlidir bu? Bəli. Gedim, görüm, bu neyindir ki, mən onu eləmirəm? Axı, mən də eləmədiyim bir iş qalmayıb. İbadətlərin hamısını artıqlaması ilə planı doldurmuşam. Bu kimdir ki, cənnət əhlidir, Peyğəmbər yəqin deyir. Gedir, o adamın dalıca düşür, qapısını döyür, deyir, atamla dava eləmişəm, qoy sizdə qalım. Danışmışam, qısa danışıram. 3 gün qalır, göz qoyur buna, bu nə ibadət eləyir, neyinir, görür, heç bir ibadət. Vacib namazlarını qılır, yatır, səhər durur, süb namazını qılır, gedir işinə, axşam gəlir evinə. 3 gün baxır, məyus olur, deyir, bu cənnətdir. Axırda ona deyir ki, mən dava eləməmişdim heç kəsindən, atamdan, yalan deyirəm. Gəldim, qalın, Peyğəmbərdən bu sözü eşitdim, görüm, sən nə xüsusi əməl sahibisən, səndən heç bir xüsusi əməl görmədim. O cavab verir ki, mən bəli gördüyüm bu əməllərdir. Deyir, yox, nəsə olmalıdır axı?
etdiyi yox elə budur, gördüyüm budur. Eləyir, gedir. Gedəndə deyir ki, deyan, bir şey yadıma düşdü, bəlkə düyünü aça bilər. Məndə belə bir xüsusiyyət var ki, birində bir yaxşı şey görəndə, nimət görəndə paxıllıq eləmirəm. Deyir, barmağını çişdirirəm. Bu bir dənədir ki, məndə yoxdur. Bu bir dənədir. Həmin o şeydir ki, məndə yoxdur. Elə mən onu qəbul edə bilmirəm. Bu bir dənə gəlir, nəyə səbəb olur? Deyəndə ki, mən kuntu mevla fahaza aliyyum mevla. Deyir, o kimdir? Gəlib mənə imamlıq eləsin. Bunu qəbul eləməyəndən sonra getdi həmin onun kimi namaz qılına qədər. Ax, sənin içində bir xəstəlik var ki, o, onunla sənin ibadətin heç nədə yoxdur, boşdur, görüntüdür. Özün də bilmirsən ki, boş şeydir. Sən əsası qoyub budaqlardan yapışmışsan. Kökü qoyub budaqdan yapışmışsan. Hər yaxşı görünən adama yaxşı demeyin. Və hər pis görünənə də pis demeyin. Ehtiyatlı olun bu məsələlərdə. Ehtiyatlı olun. Dünya nə zaman nicat tapacaq? Sözümü bitirirəm. Seyidə söz verirəm yavaş yavaş. Dünya nə zaman nicat tapacaq? Namaz qılanda, oruç tutanda insanlar. Xeyr, dünyanı gözləyir Allah neçə 1400 ildir ki, insanlar gəlsin, bəşəriyyət bir səviyyəyə çatsın ki, 12-ci imamın zuhuru nə deməkdir? Bəşəriyyət bir səviyyəyə çatsın ki, bir nəfər özündən üstün Allahın göndərdiyi fəzilətli insanın qarşısında təvazökarlıq edə bilsin. Bunu bu həddə gözləyir. Sən bunu qəbul eləmə, apar sədəqə ver kasıblara. Axı sən bir nəfər imamətin gəlişi ilə, imamın zuhuru ilə bir dənə də deyir fəqir qalmayacaq. Çünki ədalət dünyada bərqərar olacaq. Sən doğrudan da fəqir dərdindəsənsə, sən onun gəlişi üçün çalış ki, onun gəlişi ilə fəqirliyin kökü kəsilsin. Allahumma əğni kullə fəqir, Allahumma əşbih kullə cəih, Ramazan ayında oxuyuruq. İlahi, bütün fəqirləri zəngin elə, bütün acları doydur, bütün xəstələrə şəfa ver, bütün paltarsızları geyindir. Yəni imam zamanı yetirir. O duanın dillər mənası budur. Allahumma əşbih kullə cəih, hamısında kullə, kullə. Yəni sən bir şeydən yapış ki, kullə olsun, hər şey həll eləsin. Bu imamətdir. Bir şeydən yapış ki, bütün problemlərin həlli onda olsun.